Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Sosial şəbəkələrdə Dövlət Sərhəd Xidmətinin sabiq rəis müavini general-leytenant Əfqan Nağıyevin azadlığa çıxması ilə bağlı məlumat yayılıb. Bakı Hərbi Məhkəməsinin sədri Həbib Həsanov isə sabiq rəisin azadlığa çıxması xəbərinin yalan olduğunu bildirib. Stat: Əfqan Nağıyev Bakı Hərbi Məhkəməsinin qərarı əsasında ev dustaqlığına məhkum edilib. Statın sonu. Xatırladaq ki, Dövlət Təhlükəsizlik Xidmətinin keçirdiyi əməliyyat zamanı saxlanılan Əfqan Nağıyev vəzifə səlahiyyətlərindən sui-istifadə edərək Xəzər dənizində balıq ovunun aparılmasına şərait yaradılması üçün çoxsaylı Azərbaycan vətəndaşlarından müxtəlif məbləğlərdə rüşvət almaqda şübhəli sayılıb və barəsində 4 ay müddətində həbs qəti imkan tədbiri seçilib. Böyük şirkətlərin fəaliyyətini sərt tənqid edəndən sonra həmin müəssisələrin rəhbərlərinin göz qamaşdıran varidatları ilə bağlı sosial mediada çeşitli informasiyalar paylaşılır. Belə paylaşımlardan birini də jurnalist Samir Feyruzov edib. Sözgedən paylaşımda jurnalist Azərsu Açıq Səhmdar Cəmiyyətinin rəhbəri Qorxmaz Hüseynovun villalarından birinin fotolarını paylaşıb. Stat: Hər kəs soruşur ki, dövlət büdcəsi necə talanıb? Hanı dövlətin pulları? Azərsu Açıq Səhmdar Cəmiyyətinin sədri Qorxmaz Hüseynovun Nərmanovda yerləşən villalarından birinin iç görüntüləri. Villanın divarları qızıl suyuna çəkilib. Əfqanistandan xüsusi mərmər gətirilib. Braziliyadan gətirilən müxtəlif materiallardan istifadə olunub. Statın sonu. Bu adamın dövlətdən müxtəlif yollarla nə qədər pul oğurladığını bilmək üçün təkcə qaynı Namiq Cəmalovun rəhbəri olduğu Hidroinşaat Servis MMC-nin fəaliyyətini araşdırmağın bəs etdiyini söyləyən jurnalist Qorxmaz Hüseynovun ən bahalı milyonluq tenderlərini qaynı Namiq Cəbrailova verdiyini qeyd edib. Xatırladaq ki, Azərsu Açıq Səhmdar Cəmiyyətinin rəhbəri Qorxmaz Hüseynovun və qardaşının, həmçinin qaynı Namiq Cəbrailovun adı zaman-zaman Fətullah Gülən şəbəkəsinə dəstəkdə hallanıb. Xidməti vəzifələrinin icrası ilə əlaqədar malik olduğu statusla bir araya sığmayan hərəkətlərə yol verən, tutduğu vəzifədən öz şəxsi mənafeləri naminə istifadə edən, bu cür hərəkətləri ilə vətəndaşların hüquqlarını pozan vəzifəli şəxslərin cinayət məsuliyyətinə cəlb olunması istiqamətində prokurorluq orqanlarının məqsədyönlü və ardıcıl tədbirləri davam etdirilir. Baş prokurorluqdan verilən məlumata görə Şirvan Şəhər İcra Hakimiyyətinin Mənzil Təsərrüfatı İdarəsinin müdiri Eyüb Gülməmmədovun qanunsuz hərəkətləri barədə vətəndaşın müraciəti əsasında Baş prokuror yanında korrupsiyaya qarşı mübarizə baş dairəsində araşdırma aparılıb. Müraciət üzrə baş dairənin əməkdaşları tərəfindən keçirilmiş təxirəsalınmaz əməliyyat tədbirləri nəticəsində Eyüb Gülməmmədov xidməti vəzifəsinin icrası ilə əlaqədar müdiri olduğu idarənin balansında olan Şirvan şəhəri Nizami küçəsində yerləşən yataqxananın 35 kvadrat metr sahəsi olan 2 otaqdan ibarət hissəsini vətəndaşın adına sənədləşdirilməsi müqabilində sonuncudan 3000 manat məbləğində pulu 22 iyun 2020 il tarixdə özünə məxsus avtomobildə rüşvət alarkən cinayət başında yaxalanıb. Qeyd edilən faktda görə 22 iyun 2020 il tarixdə Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanıb. 24 iyul 2020 il tarixdə Eyüb Gülməmmədova həmin məcəllənin 311.2-ci vəzifəli şəxs tərəfindən qanunsuz hərəkətlərə görə rüşvət alma maddəsi ilə yekun ittiham elan olunmuş və cinayət işi baxılması üçün Lənkəran Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Belarus İnsan Haqları Mərkəzi Vesna Minskdə və Belarusun digər şəhərlərində gecə baş verən etiraz aksiyalarında 213 nəfərin tutulması ilə bağlı məlumat yayıb. Belarus paytaxtında 110 nəfər həbs olunub ki, onlardan 15-i müşahidəçidir. Gomel, Baranoviçi, Qorodno, Vitebsk, Mogilev və digər şəhərlərdə də onlarla insan tutulub. Tutulanlar arasında jurnalistlər də var. Bundan əlavə hüquq müdafiəçiləri polislə qarşıdurma nəticəsində bir nəfərin öldüyü barədə məlumatı təsdiqləyib. Həmin şəxs travmatik beyin xəsarəti alıb, onlarla zərər çəkmiş şəxs isə hazırda xəstəxanalardadır. Bundan əvvəl Belarus İstintaq Komitəsi ixtişaşlar və polisə qarşı zorakılıq faktı ilə bağlı bir neçə cinayət işi açıb. Rusiya prezidenti Vladimir Putin Aleksandr Lukaşenkonu yenidən Belarus prezidentliyinə seçilməsi münasibəti ilə təbrik edib. Bu haqda Kremlin mətbuat xidmətindən verilən məlumat da deyilir. Belə ki, Rusiya lideri Moskva ilə Minsk arasında qarşılıqlı faydalı əlaqələrin inkişafına güvəndiyini qeyd edib. İttifaq dövləti çərçivəsində əməkdaşlığın dərinləşdirilməsi Rusiya Federasiyası və Belarusun qardaş xalqlarının əsas maraqlarına cavab verir deyə Rusiya lideri təbrik mesajında qeyd edib.
Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.